بسم الله الرحمن الرحيم الحمد لله الذي أرسل رسوله بالهدى ودين الحق ليظهره على الدين كله وكفى بالله وكيلا أحمده سبحانه وتعالى إقرارا به وتوحيدا أما بعد أم birinci hem çekiş mi? Allah'ın nimetlerine çoklu şükürler olsun diyelim. Çünkü nimetlere şükürlemeyi bize emir olunub, həm də ki, şükür eləmək nimətləri daha da çoxaltır. Və həmçini Allah Teala'dan istəyirəm ki, Allah Teala ölkəmizi daim əmin-aman içərisində eləsin, xeyir içərisində eləsin, Allah ölkə başımızı qorusun. Çünki Allah Teala'nın rəhmətidir ki, o ölkədə bir başçı var və insanlar əmin-aman içərisində yaşayırlar. Nə cür ki, İbn Teymiyyə rahmetullah aleyh deyir ki, 60 il zalim hakimin altında yaşamaq, rəiyyətində yaşamaq mənim üçün bir gün əmirsiz yaşamaqdan, hakimsiz yaşamaqdan daha xeyirlidir. Çünki o bir gündə 60 ildə yox, 600 ildə olmayan şeylər olur. Və buna şahidi, elhamdülillah, Allah Teala əmin-amanlığımızı daha çox atsın. Və xalqımızı həmişə xeyir içərisində eləsin, doğru yerə yönətsin. Və sonra, sevimli qardaşlar, bu hava haqqında danışmaq istəyirdim. Hava nə deməkdir birinci? Lüğəti mənada meyillənmək deməkdir. Və o mənada gedir ki, həm də şərhi mənada insan öz nəfsinə tərəf, nəfsi istəklərinə uyur. Nəfsi istəklərin yerinə yetirir. Nəfsi istədiyi tərəfə gedir. Və Allah Teala da Quran-ı Kerimdə buyurur ki, nəfsini ilahiləşdirəni gördün mü? Yəni, nə mənada gidib? Yəni, Allahın əmirlərini yerinə yetirmək lazımdır. Allaha inanmaq lazımdır. Amma insanın nəfsi buna nə əmr eləyirsə, ona qulaq asır. Və onu ilahiləşdirdi. Yəni, onun üçün nə dedisə, nə əmir verilsə ona itaat elədi. Həqiqətən də Allah Teala da nə deyir? İnnən nəfsə ləəmmərətun bisu. Həqiqətən də nəfs insana pis şeylərə əmr eləyir. Yəni, ümumiyyətlə insanın fitrətindədir. Yəni, pis şeylərə tərəf meyillidir insan. Yəni, daha çox tez götürür, tez qavrır, tez o tərəfə gedir. Və həmçini dinimizdə də hava əhli deyirlər bunlara. Hava əhli, yəni onlar öz nəfislərinə görə gedirlər. Halbuki, Allah və Rəsulunun buyurduğu kimi olmalıydı. Yəni, o cür başa düşmək lazımdır və həmçini onları Quran və sünnəni sələfi alimlərin, sahabələrin, əhl-i beytin birinci olardı. Onların başa düşdüyü kimi, öyrətdiyi kimi öyrənmək lazımdır. Yəni, İslamın qızıl dövründə olduğu kimi anlamaq lazımdır. Çünki İslam dini keçmiş üçün deyil. İslam dini zaman və məkanına asılı olmayaraq həmişə hər bir şeyə yarayır. Və bugünləri biz bidət əhli deyirik, xurafat əhli deyirik, baxırıq, yaşadıqca görürük ki, bunların əsas məqsədi Quran və sünnə yox, öz nəfislərinin istəyidir. Nəcür ki, Allah Teala buyurdu ki, nəfsini ilahiləşdirəni gördün mü? Yəni ki, nəfsinin ardında gedəni. Görürsən ki, həqiqətən də, yaşayanda görürsən ki, bunlar Allah və Rəsulunla müharibə aparırlar. Allahın dini ilə müharibə aparırlar. Yəni, onun əksin gedirlər. Öz nəfislərinə hansı uyğundur, öz nəfisləri nə fətva verir, öz nəfisləri nə istəyir və bunu da Allah və Rəsuluna adından söyləyirlər. Məsələ ondadır. Və onun adından söyləyirlər, həm özləri də azdırırlar, həm də başqalarını da azdırırlar. Yəni, hava əhli təhlükəlidir. Və onlar cinayət işləyirlər. Çünki ən xeyirli insan kim idi? Ömər radiyallahu anh kimi öldürdü? Düzdürmü? Hava əhli. Əli radiyallahu anh kimi öldürdü? Osman radiyallahu anh kimi öldürdü? Xavaricilər öldürdülər. Və İbn Teymiyyəni
hapse kim attırdı? Ve orada dünyasını değişti. Şeyhul İslam, İslam'ın en büyük alimlerindendi. Ve İmam Ahmed'i kim hapsilettirdi, onu cezalandırdı, kırmaclattırdı. Bidat ehli. Yani onlar hemşe olup, bugün değiller. Tarih boyu olublar bunlar. Ve tarihi bakmak lazım, okumak lazımdır. Ve bunlar hemşe olup, yüz illerdir bunlar var. Ve bunlar olup var ve bunlar olacaklar da hemşe. Ve bunlar ne deyir? Nefslerine uyan adamlardır. Ne tek Allah subhanahu ta'ala bayağı dedi ki, onlar ne deyir? Ne dedi o? Dedi ki, nefsini ilahileştirenini gördün mü? Yani ilahi bir şey kim bakır nefsinin emirlerine. Ve canla başla ne deyir? Yerine getirir. Ve hemçinin Allah subhanahu ta'ala buyurur ki, size bir elçi gönderilende, gelende ondan üst çevirdir tekabürlüğüyle. Yani sizin değil, nefsinize uygun olmadığına göre ondan üst çevirdir. Ve olan bazılarından nedir? Öldürürdür. Ve bazılarından da yalancı sayılır. Ve bu ayet-i şerifte gördüğümüz kimi kabul etmediler. Neye göre kabul etmediler? Birinci sual. Yani neye göre kabul etmedilerin səbəbini baxmaq lazım ki, səbəb nə idi? Deyir ki, nəfsimizə uyğun olmadığına görə, öz istəklərinə uyğun olmadıqlarına görə nə edilər? Qabul etmədilər. Təkəbbürlük etdilər. Haqqı qabul etmədilər. Haqqdan üz çevirdilər. Hətta nə deyir? Nə edilər? Baxın, deyir, bəzilərin elçiləri Allah tərəfindən göndərən, möcüzənə, əmirlə, yəni Allah tərəfindən göndərən, ayətlərlə göndərənlər nə edilər? Bəzilərin deyir, öldürdünüz və bəzilərin ne edir? Yalancı saydır. Görün, nə qədər insan azğınlaşır ki, Allah tərəfindən göndərilən rəsulu, elçini yalancı sayır və onu öldürür. İndi bugünkü gündə də, və bunlar həmşə var, bugün də var və gələcəkdə də olacaqdır. İndi bugünkü gündə də haqqı qəbul eləməyənlər bu hava əhlidir. Yani onlar kabul etmirlər haqqı. Çünkü öz havalarına uyğun deyil. Öz istəklərinə uyğun deyil. İnsanın da istəyi nədir? Dünyadır, şəhvətdir. Var dövlətdir və s. Və insan nədir? Nəfsinə uyanda, nəfsin ilahiləşdirəndə görün ki, nə qədər yolun azır. Və deməli, hava əhli daima belə olur. Daima Allah ve Resuluna karşı ve vuruşublar hemşe. Ve onlar insanları azdırırlar. Ve onlar tehlikelidir. Ve bu günleri insanları nümayişlere çıkardan kimdir? Hava ehlidir. İnsanlar arasında şübheleri yayan kimdir? Hava ehlidir. Sunnadan uzaklaştıran kimdir? Hava ehlidir. Müslümanları hakime karşı kaldıran, onu gözden salan kimdir? Hava ehlidir. Sünnet ehli hiç vakit olabilmez. İman ehli hiç vakit olabilmez. Asla ki doğru yoldadırlar. Çünkü doğru yol bir tanedir. Bir neçe daha doğru yol olabilmez. Çünkü bir neçe daha oldu artık birbirine karşı vuruşarlar. Doğru yol, hak yol bir tanedir. Ve gençlerimizi şübheye salan kimlerdir? Hava ehli. Gençlerimizi radikallaşdıran, fikirlərin qarışdıran, əxlaqın qarışdıran kimlərdir? Hava əhlidir. Yəni onları elə belə bilməyin. Allah Taala Quranda da buyurur ki, nədir? Hava əhli nədir? Nə qədər təhlükəlidir. Onlar qeyd edilir. Ayətlər çoxdur. Hədislər çoxdur bu barədə. Amma müəyyən qədər həm özüm üçün faydalı olsun, həm siz üçün. Yəni hava əhli bu cür təhlükəlidir. Hətta bilirlər ki, onlar müxalifdirlər. Yəni ki, Qurandan, ayətdən danışırsan, yəni görürlər və bildikləri halda müxalifdir olurlar. Və onlar bilirlər, nədir? Onlar nə üçün qəbul etmədilər, deyir Allahın elçiləri. Nəyə görə? Çünki öz nəfslərinə uyğun gəlmədi o. Öz havalarına uyğun gəlmədi. Ona görə də inşallah biz hamımız bundan çəkinməliyik. Gənclərimizi bundan çəkindirməliyik, ehtiyatlı olmalıyıq.
Yani hava ehli tehlikeli değil. Ve onlar görürsünüz ne inirler. Yani bu İslam adı altında her oyunu çıkartan da hava ehlidir. İslam'ı gözden salan da hava ehlidir. Yani bunlar tehlikelidirler. Çünkü öz nefislerine uygun hareket edirler bu. Allah Teala bereket vermiyor. Veren de öyle. Bakmayarak ki çok olsalar da ama Allah Teala bereket verir. Ama Müslümanlar zarar çekir bunlardan. Müslüman ülkeleri zarar çekir bunlardan. Gençlerimiz zarar çekir bunlardan. Ve bu cürmü hava ehlinden. Onlar görürsen ki yani hak çok aydındır, çok rahattır. Hak, eğer haktırsa onda hayır var. Şer yoktur. Çetinliği yoktur. Bu dini Allah Teala gönderip rahat bir dindir bu. Çok, İslam dini çok rahat bir dindir. Ve her bir delilin öz yeri var. Vakti var. Yani onun sahibi var. Allah kime emir edip o hemen o hükümler kim tətbiq eləməlidir? Yani her adam her meseleden durup danışmalıdır, bildi, bilmedi. Yani bunlardan da ehtiyatlı olmalı lazım. Ve en mühim Allah subhanahu ta'ala'dan istedim ki Allah subhanahu ta'ala bizi hak üzerinde sabit eləsin. Yani öz nefsimizle bizi bir göz kırpımında da başlı başına bırakmasın. Allah ta'ala ülkemizi əmin aman, xeyr içerisinde eləsin. Ruzumuzu bol bereketli, halal, rahat etsin. Allah ta'ala bize xeyr qapları açsın. Allah ta'ala xalqımıza hidayet versin, doğru yola yönetsin. Allah ta'ala şehidlerimize rahmet eləsin. Hərbiçilerimize Allah korusun. Yaralı qazilerimize Allah şəfa versin. İtkin olanlarımızı Allah ta'ala əsirdə olanlarımızı sağ salamat evlərinə qaytarsın. Allah ta'ala ölkə başımızı da korusun. Onu izzətli eləsin. Hak üzerinde sabit eləsin. Daha da güclendirsin. Subhanakallahumma bihamdik. Neşhedü en la ilahe illa ente. Nestağfiruke ve netûbü ileyk.